dodaq saxlaya bilmir. Dünyanın daş sirrini ürək saxlayır, fəqət dağların daş sirrini bulaq saxlaya bilmir. Qonağın yeri ürək, ürəyə hardan girək? Ürəyi olmayanlar qonaq saxlaya bilmir. İndi biz qonaq gəlmişik. Bizi yaxşı saxlayın, sizə də sağ olun. Gözünüzdə yeriniz var. Buyurun. Sevgilim leblerin sermestir olan yakin ki sagiden şarap istemez. Sevgilim leblerin sermestir olan yakin ki sagiden şarap istemez. Meşhurum gelbinde aşkın kalbini kebap istemez. Meşhurum gönlümden mürüvvet olsa aşkın kalbini kebap istemez. Cehdine aşkı kemale yeti rəqibi köylə zəvalə yetir. Mən kimi xəstəni müsalə yetir. Məyər gözəl olan səvab istəmək. Mən kimi xəstəni müsalə yetir. Məyər gözəl olan səvab istəmək. Perişan tellerim əsr bağ olsun, rəqibi köylən varsın yad olsun. Perişan tellerim əsr bağ olsun, rəqibi köylən varsın yad olsun. Götür bürgərüzdən könül şad olsun. Günəşdən cəmalın niqab istəməz. Götür bürgərüzdən könül şad olsun. Günəşdən cəmalın niqab istəməz. Cəhdilə yaşıqı kəmalə yeti. Rəqibi köylə zəvalə yetir. Mən kimi xəstəni vüsalə yetir. Məyər gözəl olan səvab istəməz. Mən kimi xəstəni vüsalə yetir. Məyər gözəl olan səvab istəməz. Məyər gözəl olan səvab istəməz. Məyər gözəl olan səvab istəməz. Təşəkkür edirik, çox sağ olun. Siz bugün ancaq bizi nostaljistlərə dəvət edirsiniz. Fikrət mənim, çox sağ olun. Samir bəy, biz sizə təkrar müraciət edirik. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördüsün hər birinizin. Vaxtınız xeyirli, gününüz aydın olsun deyirik. Yaddaş üçün deyirik ki, bəli, bugün qonaqlarımız
Gəncə ziyalılarıdır. Fikrət Əmrov adına Gəncə Dövlət Filarmoniyasının Göygöl ansamblıdır. Bədii rəhbər Respublikamızın xalq artisti Fikrət Verdiyev başda olmaq şərti ilə hər biri ayrı-ayrıqda təşrif buyurub. Və həm söhbətimiz şair, əməkdar müəllim Rubail Allahverdiyev. Nərman Həsənzadədən bəyəmsal gətirdim. Yəni Nərman Həsənzadənin bir fikrini xatırlayıram. Bizim dəyərli xalq şairimizin deyir, ümumiyyətlə şairin yazışının, ümumiyyətlə yaradıcı insanın ədəbi taleyi elədir ki, ümumiyyətlə o görmədiyi, tanımadığı oxucusuna öz istənilən fikirlərini bölüşür, qayğılarından danışır, istəklərindən söhbət açır və məhəbbətini bildirir. Bu münasibət də insanda inam yaradır. Sizin ümumiyyətlə bu düşüncəyə münasibətiniz necədir, Rubail müəllim? Dünyada dolan bulud ümumiyyətlə boşalmalıdır da. Ha? Dolan bulud boşalmalıdır. Burada iki söz işlətdiniz. Məhəbbət və duyğu. Mən məhəbbət deyəndə ümumiyyətlə dözümlü məhəbbətin tərəfdarıyam. Gənclərdən müxtəlif formada şeirlər yazırdıq. Dözümlü məhəbbət nə deməkdir? Məhəbbət yeyilmir yeyib doyasan. Tapdın mı? Saxlamaq deyildir asan. Dünyada bir eşki yaşatmaq üçün gərək iki ömrü girov qoyasan. Bu iki ömrü girov qoyan dünyada məhəbbət misalı Adəmlə Həvvadır. Adəmlə Həvvanın əhd-i peymanı başlayır müqəddəs buğda yeməkdən. Bu xəbər dolaşır bütün dünyanı, harda söz düşəndə duzdan, çörəkdən. Sağ ol Adəm ata. Ah Həvvana nə? Nə yaxşı saldınız bu eşki dilə? Bir yerdə kəsilən çörək naminə. Dəyər qovulmağa cənnətdən belə. İndi biz cənnətdən qovulmağa yox, cənnət tərəfə gedirik. Dünyamız cənnətə doğru gedir, biz də onlarla bərabər. Təkid, oradan da insan deyir danışmadıqca, susluqca ağırlaşır. Riyadçının da bəlkə də bir xoşbəxtliyi, şairinə bir xoşbəxtliyi ondadır ki, həm sözün dili ilə, həm də musiqinin dili ilə müəyyən fikirləri isarə edə bilir, həm Fikrət müəllim. Ümumiyyətlə, şairlər həmişə rasional düşüncə tərəfində olurlar ya olmurlar? Olurlar və olmurlar. Səbəb budur ki, həyatın mürəkkəb yerləri o qədərdir ki, bəzi yerdə gördüyünü deyə bilirsən, bəzi yerdə gördüyünü deyə bilmirsən. Bəzi məsələlər səndən asılı olur, bəzi məsələlər səndən asılı olmur. Məsələ, dünya bir gün dağılır, Suriyada, orada, burada qan axıdır. Bir yandan bu ekoloji problemlər, bir tərəfdən qan tökmək problemlər dağılır. İndi bu yerdə dünya nə qarşısın? Dünyanın suyu çoxdur, birisi də quru azdır. Dəryaların suyu yetmir günahları yumağa. Dəryaların suyu yetmir günahları yumağa. Ona görə qabahətdən yer yığılıb yumağa. Haqar yağır, yağış yuyur, pak edənmir varlığı. Harda qalıb Adəm ata? Gəlib çıxsın qabağa. Gəlib çıxsın bu dünyanın qədəmlərini düzəltsin, həsirlərini düzəltsin. Bəli. Bax, bu mənada indi biz burada söz deyə bilirik də, həyatın, dünyanın gəlməkeşini düzəltmək üçün Adəm ata lazımdır. Adəm ata yoxdur. Biz indi Nuhun gəmisini tapmışıq, Adəm adanı da axtarırıq. Nuhun gəmisində oturub bu cəmatı yığsın başına desin ki, bəsdir bu qanı tökmək, gəlin düz yola. Düz yola gəlin və bu insanlar yaxşı yaşasın. Ölkəyə bilək də, gözdə gərəkdir, qılınçla bərabər söz də gərəkdir. Doğrudan deyirlər, söz bostanının ən gözəl məhsulu, ruh bostanının ən gözəl məhsulu sözdür. Və siz ümumiyyətlə, bir yaradıcı insan olaraq sözünüz vətənin keşiyini necə çəkir? Sözün və keşiyini çəkmək bizim hamımızın borcudur. Birinci, siz çox gözəl çəkirsiniz bu keşiyi və danışanda hiss edirik ki, nə qədər böyük bir xəzinə gizlətmişsiniz. Biz də bu sözün keşiyini çəkməyə çalışırıq. Nə qədər ona müvəffəq oluruq, nə qədər ona nail ola bilirik, onu oxucular bilir, siz bilirsiniz. Dərd odda yanmayır, yansa nə dərdim? Külünü dərdimə dərman edərdim. Torpağa bastırdım dərdi ki, ölsün, cücərdi bar verdi dərdim. Nə dərdim? Bənzətmə çox fərqlidir, maraqlı yazırsınız. Rubail müəllim, çox sağ olun. Orada bir kitab var. Dünya dəlilərin Şənliyevidir. Həmən o kitabın üstündə yazılıb Rubail. Əzbər bildikləriniz varsa ardıcı söyləyin Rubail müəllim. Söyləyəcəm. Zamanı gəldikcə deyirsiniz. Zamanı gəldikcə. Ümumiyyətlə, əlbəttə ki, bir milləti, bir dövləti, bir xalqı tanıtdıran Fikrət müəllim həm o mədəniyyətidir, incə sənətidir, musiqisidir, ədəbiyyatıdır, tarixidir və bununla yanaşı onun adət-ənənələridir və dəyərlər sistemidir. Deyir, bilmirəm hansı bir fikrin deyir, bir milləti əzmək istəyirsənsə, birinci onun adət-ənənələrin
lağa qoy, əlindən al, ona yaxın bir fikirdir, hər nəyəsə. Gəncədə ümumiyyətlə bu dəyərlərimiz, adət-ənənələrimiz, keçmişdən üzübəri süzülüb, axıb gələn, o əsrlərdən gələn dəyərlər necə yaşanır? Bunu nədə dəyişikliklər var? Şəhət müəllimə deyirsiniz, mənə deyirsiniz. Rubar müəllimə. Gəncədə böyük adət-ənənələrdən biri, böyüyə kiçiyə hörmət məsələsi. Hələ qalıb. Mən ali məktəb müəllimiyəm. Tələbə məni görəndə, mən əgər dərsə gəlirəm, orada oturanda siqaretini gizlədib. Ayaq üstə durmursa, demək mən müəllim deyiləm. Demək, böyüyə kiçiyə hörmət hələ qalıb. Bərəkət hələ qalıb. Novruz bayramını bayram eləmək hələ qalıb. Demək, yaxşılara yaxşı demək, pislərlə işim yoxdur. Yaxşılara yaxşı demək qalıbdır hələ. Görünür, bu yaxşılara yaxşı demək qaldıqca, gəncə var olacaq, yaşayacaq. Bu da bizə bu gəncənin nədən əmrə gəlməsindən, gəncədə olan zəlzələlərdən qalıb bəri. Bu 1939-cu ildəki zəlzələ olandan sonra Gəncədə çox qəribə işlər olub. Pislər hamısı gedib, yaxşılar qalıb. Və dünyaya yeni-yeni yaxşı işlər əmələ gəlir. Ümumiyyətlə, bugün müasirlik adı altında çox şeylər insan təfəkkürünə, şuuruna yedirdirlər. Nəticələr də göz qabağındadır. Yəni, o nöqtəyi nəzərdən soruşdum. Gəncəmiz niyə bu baxımdan? Gəncəmizdə demək gənclər arasında... Salamatçılıqdır mı? Salamatçılıqdır. Əsas odur. Məsələn, bu dünyada narkomaniya götürüb gedirdi aləmi. Mən ali məktəbdə dərs deyirəm, mən inanmıram ki, orada narkomaniya ola. Tələbələrin gözünün içinə baxırıq da, hamısı qəşək, aydın, səlis. Elə şeylər var bizdə o yox dərəcəsində. Bəzi dəhşətli xəstəliklər var. Bu Gəncədə çox... Bu da hamısı yenə də böyüyə kiçiyə hörmətdən qalır. Və böyüyə, ümumiyyətlə, böyük valideyn, yaşca böyükdən başqa bir də rəhbəri yeriyən böyüyə də hörmət lazımdır. Gəncəmizin büyüyəsi də var, bəli. Bəli. Məsələn, bizim bir misal deyim. Bizim Gəncəmizə iki böyük magistraldan yol var. Biri qərbdən, qərb tərəfdən. Biri şərq tərəfdən. Qərb tərəfdən gələnləri Ulu Öndərin adına olan Heydər Əliyev adına park kompleks qarşılayır. Şərq tərəfdən gələnləri Böyük Nizami və onun məqbərəsi onun kompleksi qarşılayır. Gəldin, gördün, orada nələr görəcək o vaxta indi yeri gəldikcə siz sual versəniz, mən cavab verəcək. İki sərəncam yaxşıdır, bir nəsihət, Rubal müəllim. Nətər dediniz? Deyirəm, iki sərəncam yaxşıdır, yoxsa bir nəsihət? Nəsihətin öz yeri var, sərəncamın öz yeri. Sərəncamı gərək yerinə yetirəsən. Nəsihət böyüklərin verdiyi nəsihətdir. Əlbəttə, nəsihət çox lazım olan şeydir. O nəsihət niyə üstündür? Ona görə ki, nəsihət verən adam onu daş süzgəçdən süzüb, sonra nəsihəti verə bilir. Əgər onu daş süzgəçdən süzüb, saflaşdırıb, durulaşdırıb, özününkü eləmiyirsənsə, nəsihət verməyə dəyilməz. Ümumiyyətlə, yaradıcı insanların müşahidə qabiliyyəti daha çox olur və fərqli olur da adi insanlardan. Ümumiyyətlə, bugün baxışınız nə deyir? İnsanlarda hökum sürən daha çox zamanın təzyiqidir, yoxsa yaddaşın təsiridir? Zamanın təzyiqidir. Yaddaşın təsiri yox? Yox. Zamanla əl və yaxa kitab var orada, yazmışam orada. Kim nə qayırır, kim nə iş görür? O zamanla, kitabın adı belədir. Zamanla əl və yaxa. Dumanlar küləklə əl və yaxadır. Yaxşılar yamanla əl və yaxadır. İnsanlar zamanla əl və yaxadır. Zaman kiminkidir, əl kiminkidir. Ağaçda meyvəni kal saxlayırlar. İlanın ağzında bal saxlayırlar. Kahada gizlicə kal saxlayırlar. Kaha kiminkidir, kəl kiminkidir. Gəl, yoxuyasan, sonra biləsən də. Aytandırıb, Fahil müəllim. Fikrət müəllim, deyir, tikan olub ayağa batmaqdansa, gül olub yaxıya taxılmaq yaxşıdır da, hə? Bəli. Taxlaq musiqinin vasitəsilə. Necə? Ruhumuza gül taxılsın musiqinin vasitəsilə. Musiqimiz, bəli, bir gözəl musiqi. Ramiz Mirçiliyə müraciət edəyək. Bəli, Ramiz Mirçiliyin gözəl bir əsərinə müraciət edəyək. Mehpare xanımdan kim gəlsin? Mehpare xanım Rövşən. Rövşən bəylə, bəli, buyursunlar. Çiçəklər açmasa Gələrsən yaz gələr Çiçəklər açmasa Gələrsən yaz gələr Üfüklər tutulsa Gülərsən göy gülər
Allah.